digər sahələrdə olduğu kimi idmanda da uğur qazanan nümunə olan xanımlarımız kifayət qədərdir. Onlardan biri Gültac Məmmədəliyeva haqqında danışacaq. 1999-cu ildə Sumqayıtda anadan olan Gültac orta təhsilini Mikail Müşfiq adına 34 saylı məktəbdə alıb. Daha doğrusu, təhsildən çox onun gündəlik vaxtını idman alıb. 9 yaşında ekrandan Elnur Məmmədlinin Pekində Olimpiya çempionluğunu qazanmasını izlədikdən sonra Gültacda cüdoçu olmaq istəyi yaranır. Valideynləri də onun bu arzusuna hörmətlə yanaşır və balaca qızcığazı ölkənin tanınmış cüdo məşqçilərindən Zaur Rəcəblinin yanına aparırlar. 2008-ci il olanda televizorla canlı izləyirdim Elnur Məmmədlinin də görüşlərini baxandan sonra elə oldu ki, 2008-ci ildə Sumqayıt şəhərində Paralimpiya idman kompleksində Zaur Rəcəblinin məşqçiliyi altında cüdoya yazıldım, elə o vaxtdan da cüdo ilə məşğul oldum. Valideynlərim normal qarşıladı, çünki mən idmana meyilli idim biraz, yəni özüm də həvəskar idim. Cəmi 9 yaş olmasına baxmayaraq Gültac iradəsini nümayiş etdirir. Məşqə başladığı zalda yeganə qız olmasına baxmayaraq, oğlan idmançılarının əhatəsində qətiyyən sıxılmır, ruhdan düşmür. Məşqimizdə yeganə qız mən idim. 40 nəfərə yaxın var idi orada. Bir qız var idi, o da mən idim. Uşaqlıqdan elə həyətdə oğlanlarla oynamışıq, heç bir problem yaşamamışdım onun görə. Gültac ölkə daxili yarışlarda tezliklə nəticə verir. Azərbaycan çempionatlarında hətta 8-10 saniyəyə məğlub etdiyi rəqiblər də olur. 8 saniyə ərzində tam üstünlüyü ilə Məmmədəliyeva və Gültac qalib gəlir və 36 kq 8 dərəcəsində birinci yerə çıxır. Məmmədəliyeva futbolçu da ola bilərmiş. Hətta cüdo ilə paralel bir müddət top ardınca da qaçıb. Müxtəlif yaş qrupları üzrə ölkəmizin milli komandalarında da oynayıb. Amma futbol yoxsa cüdo dilemması qarşısında qalanda məşqçisi Zaur Rəcəblinin məsləhəti ilə cüdoya üstünlük verib. Məktəblər arasında turnir olmuşdu futbol yarışıda. Orada mən Almaniyadan gələn məşqçi var idi, Sirayt. Orada turnirdə iştirak eləmişdim və bəyənmişdi məni oynamamını da. Daca Almaniya aparırdılar. Burada Zaur müəllim biraz etiraz elədi ki, cüdo alınar səndə. Gələcəkdə yəni, nəticələrin ola bilər, ona görə yəni, onun bildirdi ki, yəni, gedmədə futbola. Ona görə, amma bir müddət 15-17-19 yaşlarda oynadım, 21 yaşlarda kimi oynadım. Amma belə sırf futbolla məşğul olmurdum da, ancaq oyundan oyuna gedirdim. Yaxşı oynuyordum, indin özündə də oynayıram. Yəni, daha millidə oynayan qızlardan da bəlkə hal-hazırda yaxşı oynada bilərəm. Azərbaycanlı qadın futbolu yox səviyyəsində olduğundan Gültac kimi qızları affa göydə axtarır. Ona görə Gültacı cüdodan qoparıb futbola gətirmək üçün hətta o vaxt affanın baş katibi olan Elxan Məmmədov da məsələyə qarışıb. Daca mənə Elxan Məmmədov mənim məşqçimə şey kimi çıxır. Yəni məni almaq istəyirdilər, amma məşqçi yəni etiraz edir ki, yox da yəni cüdoda bəlkə onu da yaxşı alınlar. Ona görə daca bu məsələ Elxan Məmmədov özü baş katib özü qarışmışdı ki, yəni dəvət elədi futbola, amma mən cüdonu seçdim. Peşman deməzdim, amma cüdo biraz çox çətindir, travmalar da çoxdur biraz. Ona görə həm çəkis alma prosesləri biraz çətin olur. Futbola baxanda hər idman növünün çətinliyi var, amma cüdo bəşədə ən çətin idman növlərindən birini saymaq olar. Gültac cüdoçu məharətindən futbol oynayarkən də istifadə etmək olub. U17 millisinin heyətində Rusiyaya qarşı maçda Məmmədəliyeva bir anlığa özünü meydançada yox, tatam üzərində olduğu kimi aparıb. Rusiya ilə oyunda Soçidə. Oyunda Rusiya ilə biraz şey oldu qızlar arasında. Dava düşdü deyə orada biraz qapısımız arasında biraz anlaşılmazlıq olmuşdu. Həm o momentdə də elə qızlar hamısı bir-birinə momentdə ara qaçışdı elə mən də oradan qaça-qaça gəlib. Elə aralamaq istəyəndə biraz anlaşılmaz oldu, biraz dalaşı kimi oldu. Beləliklə, hətta İlxan Məmmədovun da maraq dairəsindən düşən Gültac futbol dəftərini bir dəfəlik bağlayaraq diqqətini yalnız cüdoya yönəldir və bundan sonra medalların sayı artmağa başlayır. Məmmədəliyeva ilk böyük uğurlarını 17 yaşında 2016-cı ildə qazanır. İlk yarışım Avropa Kuboku olubdu 2016-cı ildə yenitmələr arasında İspanya Fuengirola şəhərində 3-cü yerə layiq görmüşdüm. Amma ən yadda qalan ofisiyel yarışlarda 2017-ci Slovenya Maribor şəhərində gənclər arasında 3-cü yerə çıxmışdım. Ən yadda qalan yarışım olmuşdu. Ondan sonra da 23 yaşlar arasında 2-ci yerə Xorvatiyanın Poreč şəhərində keçirilən 23 yaşlar arasında Avropa çempionatında 2-ci yerə layiq gördüm. Böyüklər arasında da Open'də, Kubokda. Sonra Antalya 2019, Antalya'da Grand Prix'de 3. yerə layiq görülmüşdüm. Gültacın çıxış etdiyi 52 kg çəki dərəcəsində əvvəllər ölkəmizdə Manqolistanlı legioner Pure Suren də vardı. Amma Gültac onu
Azərbaycan çempionatının finalında məğlub edərək belə legionerlərə ehtiyac olmadığını sübut etdi. İndi isə onun özünün çəkisindəki liderliyini ələ keçirmək iddiasında olan gənc judoçularımız var. Gültacın ən arzuolunmaz çətin rəqibi isə Fransalı 3 qat Avropa, dünya çempionu və olimpiya mükafatçısı Priscilla Gnetto'dur. Azərbaycanda da var, çoxda yaxşı qızlarımız var. Məsələn, Aydan Vəliyeva var. Gənc dələ, yeni yetmədi, gənclər tezə keçibdir, amma potensiallı idmançıdır. Yəni, gələcəkdə də öz sözünü deyəcək. Yəni, rəqibdir, mən eyni çəkdə mübarizə aparırıq. Bir fransız var, Gnetto deyilən idmançı var. Yəni, mənim güləşim onunla heç alınmır. 3-4 dəfədir ki, dalbadalını uzmuşam. Yəni, güləşim onunla alınmır deyənə, çətinlik çəkirəm ondan güləşəndə. Yox, məndə bir şey var ki, bir uduzduğum rəqibə heç vaxt ikinci dəfə uduzmamışam. Yəni, amma nəsə bunda heç alınmır sıfatqam onunla, heç ona görə heç cürə uda bilməmişim. 3 dəfə dalbadal mənə tezdən uddu. Yeniyetmə və gənclik dövrlərində uğur qazanan əksər idmançılar böyüklər arasında yarışlarda bunu təkrarlaya bilmir. Əksər növlərdə 20-22 yaşdan sonra idmançılar sanki itir batır. Daha çox da qız idmançılar. Bizdə mentalitet deyilən bir şey var. Kiçik yaşlarda problem olmur. Yəni uşaqları da, balaca qızları idmana yönəldirlər. Yaş getdikcə biraz fikirlər dəyişir. Qız hara, idman hara. Ona görə bəlkə də bu çox yaxşı qızlarımız olub ki, gəlib böyüklər, böyük yaş kateqoriyaya çatmayıblar da, idmanı atıblar, bıraxıblar. Ona görə bəlkə bu yüzdən ola bilər. Amma Avropalılarda, xaricilərdə belə bir düşüncə yoxdur da, bizim mentalitet yoxdur. Ona görə bizdə böyük idman, böyük yaş kateqoriyada gəlib çata bilmirlər, qurban verirlər. Nəyəsə, nəyə, işə, ya ola bilər, ailəyə, ailə qururlar. Ona görə biraz çətindir. İdman mənə mübarizlik çətinliklərə sinə gərməyi öyrətdi deyən Gültacın judoda əsas hədəfi olimpiya oyunları, dünya və ya Avropa çempionatlarının ən azı birində medal qazanmaqdır. 24 yaşlı judoçumuz yalnız idmandakı hədəflərinə çatdıqdan sonra şəxsi həyatı ilə bağlı mühüm qərarlar verəcəyini planlaşdırır. İnşallah qabaqda da olimpiada lisensiya yarışları var. İnşallah bir 15 gündən sonra da Tbilisidə keçirilən Grand Slam-da iştirak edəcəyik. Dalınca da Antalya Grand Prix-də. Avropa oyunları var, amma Avropa çempionatı bizdə həm Avropa oyunları da ikisi bir arada. Biraz çətin olacaq, çünki bizdə həm Avropa oyunları, həm Avropa çempionatı. Bütün ölkələr lisensiya xala görə bütün ölkələr gəlir. Mübarizə biraz, rəqabət biraz çoxdur. O bir digər idman növlərinə baxanda da amma lisensiyaya görə xallar, olimpiada lisensiya xallara görə hamı gəlir də. O bir idman növlərində ola bilər ki, yəni ehtiyac duymazlar, amma bizdə ona görə bütün demək olar Avropanın bütün ölkələri hamısı gələcək əsas heyətdir. Ən böyük məqsədim indi hal-hazırda lisensiya qazanmaqdır. Onca bu turnirlərə gedirik inşallah. Turnirlərə gedib xal yığıb olimpiada lisensiya qazanarıq. İnşallah ya Avropada ya dünya çempionatında inşallah lisensiya qazanım 2024 Paris Olimpiadasına. Ondan sonra yəqin ki bir nəticəm Avropam, dünya nəticəm olsam yəqin ki kariyerimi sonlandırarım. 8 mart qadının cəmiyyətdə ön plana çıxmasının, qəbul olunmasının bayramıdır. Gültac çətinliklərdən qorxmayan, iradəsi, xarakteri hesabına özünə kariyera quran xanımlarımızdandır. Cəmi 24 yaşı olsa da nümunə göstəriləcək xanımdır. Bayramınız mübarək, dəyərli xanımlar. İlkin Fikrətoğlu, xüsusi olaraq Sport Info az saytı üçün.